Koronavirusla mübarizə tədbirləri təkcə evdə qalmaq və ya digər qabaqlayıcı tədbirlərin həyata keçirilməsi ilə yekunlaşmır. Bugünlərdə kənd təsərrüfatı işçiləri də ərzaq təhlükəsizliyinin təmin olunması üçün əllərindən gələni əsirgəmirlər. Daha ətraflı növbəti sujetdə. Siyazənli fermerlər bol məhsul üçün yaz becərmə işlərinə başlayıblar. Hazırda taxıl sahələrində alaq otlarına qarşı mübarizə tədbirləri görülür. Fermerlər mineral gübrələri və herbisidləri 70% güzəşlə əldə edirlər. 45-50 hektara yaxın əkin sahəm var. 15 hektar buğdadır, qalan isə arpadır. Hamısı toxum yaxşıdır, keyfiyyətlidir. Vaxtında əkiləndə də kübrəsinə əkilib. Bir de ki, təzəcə kübrələrini vermişik. İndi bir dənə qalıb bu herbisi dərman, onu da almağa gəlmişim. Fəzail Məmmadov kimi digər siyazənli fermerlər də xüsusi karantin rejiminin tədbiqinə baxmayaraq, gübrə və herbisitləri asan əldə edə bilirlər. Çünki kənd təsərrüfatı işçilərinin fəaliyyətinə dəstək olmaq üçün əlaqədar qurumlar onlara lazımı olan xidmətləri yerində həyata keçirirlər. Biz kəndlərdə və qəsəbələrdə səyyar satışlarımızı, həmçinin rayon bölmələrində də gübrə satışımızı davam elətdiririk. Səyyar satış məntəqələrində, rayon bölmələrində vətəndaşların növbəliliyi yarandığı vaxt biz vətəndaşların ən azı 2 metr məsafədə durmalarını, dezinfeksiya edici məhlullardan, maskalardan istifadə eləməyini bildiririk. Əvvəlki illərdən fərqli olaraq gübrələrin alınmasında artıq hər hansısa bir sənədin təqdim edilməsinə ehtiyac yoxdur. Mineral gübrələri fermer kartı vasitəsilə asanlıqla əldə etmək mümkündür. Ümumiyyətlə, son illərdə aqrar sahəyə göstərilən qayğıdan yararlanan siyazənli fermerlər taxıl sahələrini genişləndiriblər. Bu ilin məhsulu üçün rayonda 6500 hektarda taxıl əkilib. Yaz fəslində də sahələrə təbii ki, bu yemləmə gübrəsi getməlidir. Həmin yeməyə kibrələri də, qarnavut kibrələri də, onlar da gidəşli şərtlərlə götürülüb, 30% bizim tərəfindən ödənilmə, 70% devlət tərəfindən gidəşli olunmuş kibrələrdir. Qeyd edək ki, xüsusi karantin rejiminin tələblərinin pozulmaması üçün fermer kartlarının verilməsi mexanizmi də dəyişdirilib. Belə ki, əvvəllər fermer kartları sahiblərinə bank filialları vasitəsilə verilirdisə, bir neçə gündür bu prosesi poçt şöbələri həyata keçirirlər. Bu da xəstəliyin yayılmamasının qarşısının alınmasına hesablanıb. Elnur Teymurov, Elçin Qurbanov, Vəfa Ağabalayeva, Xəbərlər.